Bir çox Türkiyə sakinləri ölkə iqtisadiyyatına dəstək üçün əllərində olan xarici valyutaları yerli türk lirəsinə dəyişirlər. Reuters-in məlumatına görə ötən həftə ABŞ dollarına nisbətdə rekord həddə ucuzlaşan lirə indi bir qədər özünə gəlib. Belə ki, ötən həftə sonu 1 ABŞ dolları 7 lirədən də baha satılırdı. Hazırda isə 5,9 lirədir. Qeyd edək ki, lirə ABŞ-Türkiyə münasibətlərinin gərginləşməsi fonunda bu il demək olar ki, dəyərinin 40%-ni itirib. Yastığının altında doları, avrosu, altını olan varsa... Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bu günlərdə ölkə sakinlərini lirəyə dəstək üçün əllərində olan xarici valyutaları yerli valyutaya dəyişməyə çağırmışdı. İndi Erdoğanı dəstəkləyən bir çox İstanbul sakini valyuta dəyişmə məntəqələrinə yollanıblar. Reuters-in məlumatına görə hər gün təxminən 100-300 min, bəzi hallarda isə 50-100 min arası xarici valyuta dəyişdirilir. Valyuta dəyişmə məntəqələrinə gələn İstanbul sakinləri bunun müsbət nəticə verəcəyinə inanırlar. 200 dolar, 200 euro bozdurdum. Dövlətim üçün bozdurdum. Yani biz dövlətimizin arasında isə zaman. Yani diyeceğimiz bu yani. Bizim daha ekonomimiz düzgün olsun. Biz Amerika'ya bağımlılıktan kurtulalım yeter bize. Şimdi iyi bir şey değil tabii. Dövlerin, doların Türk parası karşısında değer kazanması iyi bir şey değil bizim için, ülkemiz için. Biz de ülkemize yardımcı olmak için işte elimizden ne varsa bozduruyoruz. Qeyd edək ki, son vaxtlar ABŞ-Türkiyə münasibətləri kəskin pisləşib. ABŞ prezidenti Donald Trump avqustun 10-da Türkiyədən idxal edilən polad və alüminiuma tarifləri artırıb. Türkiyədə buna cavab olaraq ABŞ-dan idxal edilən 20 növdən artıq mala tarifləri qaldırıb. ABŞ-Türkiyə münasibətlərinin pisləşməsində bir neçə amil var. ABŞ 2016-cı ildə Türkiyədəki qiyam cəhdinin təşkilində tam olunan ilahiyyatçı Fethullah Güləni Ankaraya vermir. Bundan başqa Suriya siyasətində tərəflər arasında fikir ayrılığı var. Amerikalı keşiş Andrew Brunson da daxil olmaqla Türkiyədə ABŞ vətəndaşlarının həbsi isə münasibətləri son vaxtlar daha da qəlizləşdirib. Türkiyə hakimiyyəti onu terrorçularla əlbir olmaqda ittiham eləyir. O ittihamları rədd eləyir.